Gömrükçülər hərbi ləvazimat və qanunla qadağan edilən digər predmetlərin ölkə ərazisinə gətirilməsi cəhdinin qarşısını alıblar. Dövlət Gömrük Komitəsindən oxalca verilən məlumata görə, Qərb Ərazi Baş Gömrük İdarəsinin Əməliyyat Tədqiqat İdarəsinə daxil olan məlumat əsasında Mazımçay Gömrük Postunda Gürcistanın idarə etdiyi Ford Transit markalı minik avtomobili ilə gələn bu ölkənin vətəndaşı saxlanılıb. Sorğu-sual zamanı vətəndaş üzərində və nəqliyyat vasitəsində qanunla qadağan edilən hər hansı predmetin olmadığını bildirib. Lakin kinoloji xidmət itinin tətbiqi ilə keçirilən baxış zamanı nəqliyyat vasitəsində silah-sursat və narkotik vasitənin olduğu müəyyən edilib. Belə ki, avtomobilin salonunda sürücü oturacağının başı üzərindəki boşluqda 2 ədəd selofan torba aşkarlanıb. Həmin torbalarda isə 25 ədəd müxtəlif patronlar, 1 ədəd plastik silah dəstəyi, 1 ədəd durbin, eyni zamanda içərisi narkotik vasitə marihuana ilə doldurulmuş ov tüfənginin patronu və maqazinində 4 ədəd patron olan səs tapancası aşkar olunub. Buna başqa nəqliyyat vasitəsinin salonunun qapısının üst hissəsində marihuana bitkisinin kiçik budağı, sol qapısındakı rəfdə isə bir büküm marihuana bitkisi aşkar edilib. Daha sonra kinoloji xidmət iti avtomobilin sürücüsünə reaksiya verdiyi üçün onun üzərində də şəxsi yoxlama aparılıb. Nəticədə sürücünün idman gödəkçəsinin cibindən daha bir büküm marihuana bitkisi aşkara çıxarılıb. Ümumilikdə aşkarlanan narkotik vasitə marihuananın çəkisinin 10 qram olduğu müəyyən edilib. Faktla bağlı araşdırma aparılır.